Salam, hər vaxtınız xeyirli olsun. Azad Azərbaycanda ATV Aktualın vaxtıdır. Aparıcınız mənəm Aris Sarverdiyev. Azərbaycan dövlətçiliyinin şanlı tarixindən bəhs edərkən lider fenomeninə xüsusi diqqət yetirilir və ümummilli lider Heydər Əliyevin xalqımız qarşısındakı misilsiz xidmətləri xatırlanır. Bu baxımdan Ulu Öndərin xalqımızın çox əsrli dövlətçilik tarixində yeri və rolu haqda danışacaq. 1969-cu ilin iyulun 14-də ümummilli liderin Azərbaycana ilk dəfə rəhbər seçilməsinin 50 ili tamam olur. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin sədri Ziyad Səmədzadə ilə birgə məhz bu barədə söhbət edəcəyik. Xoş gəlmişsiniz Ziyad müəllim, sizi salamlayırıq. Ziyad müəllim, tarixi xronoloji ardıcıllıqla ümumi liderin rəhbər seçilməsindən sonrakı prosesləri istərdim ki, nəzər salaq. Hər şey 1969-cu ilin avqust plenumundan başladı. Əvvələ çox sağ olun deyirəm ki, çox tarixi bir günlə əlaqədar olaraq məni dəvət etmişsiniz. 50 il bundan qabaq Azərbaycanın sosial, iqtisadi, siyasi həyatında çox mühüm bir hadisə baş verdi. 1969-cu ilin iyul ayının 14-də Heydər Əliyev Azərbaycan Respublikası Komünist Partiyasının Mərkəzi Komitəsinin birinci katibi seçildi. Təbii ki, bu çox böyük, şərəfli bir vəzifə idi. Xalq gözləyirdi ki, yeni rəhbər heç şübhəsiz ki, Respublikada illər boyu yığılmış, qalmış problemlərin həlli istiqamətində cəsarətli addımlar atacaq. Heydər Əliyev 1969-cu il plenumunda, Mərkəzi Komitənin plenumunda tam açıq şəkildə Respublika iqtisadiyyatında yaranmış vəziyyəti təhlil etdi. Bu qeyd etdi ki, Respublikada uzun illər müəyyən inkişafa baxmayaraq, amma uzun illər Azərbaycanda iqtisadi inkişafı xarakterizə edən bütün göstəricilərə görə 15-ci yerdə qərarlaşmışdır. Yəni, milli gəlirin artımı, sənaye istehsalının artımı, kənd təsərrüfatı istehsalının artımı, əsaslı xalq təsərrüfatına əsaslı vəsait qoyuluşunun artımına görə Respublikamız müttəfiq respublikalar içərisində axırıncı yerlərdən birini tutur. Təbii ki, bunun obyektiv səbəbləri də var, amma subyektiv səbəbləri daha çox idi. İlk növbədə plan intizamı, o vaxtlar sovet sistemi sərt inzibatı amillik sistemi əsasında işləyirdi. Yəni, hər şey planlaşdırılırdı və mərkəzdən idarə olunurdu. Ona görə də bu stereotipləri qırmaq, sındırmaq heç də asan məsələ deyildi. Lakin Heydər Əliyev inatkarlıqla böyük, mən deyərdim ki, professionallıq Respublika iqtisadiyyatında xalq təsərrüfatında yaranmış problemləri təhlil edirdi, müşahidələr aparırdı, müqayisəli təhlillər aparırdı, Respublikanın nazirlikləri ilə, mütəxəssislərlə görüşürdü və ilk növbədə də təxirə salınmaz tədbirləri müəyyənləşdirirdi. Təsəvvür edin ki, qısa zaman kəsiyində Respublika rəhbəri Heydər Əliyev Azərbaycanın xalq təsərrüfatının inkişaf etdirilməsi barədə Sovet hökumətinin böyük bir qərarının qəbul edilməsinə nail oldu. Yəni, ilk olaraq xalq təsərrüfatının, o vaxtlar iqtisadiyyat sözünün əvəzinə xalq təsərrüfatını deyirdilər. Bu böyük tarixi bir qərardır. Qərarda artıq göstərilirdi ki, Azərbaycanda uzun illər yığılıb qalmış problemlərin həlli üçün hansı məsələlər öndəmə çəkilməlidir. Heydər Əliyevin ən böyük uğurlarından biri ondan ibarət idi ki, o ittifaq nazirlikləri də belə ələ baxım Respublikanın adından danışmırdı. O ittifaq nazirlikləri ilə prinsipal müsahibələr, mübahisələr aparırdı. Çünki Respublikanın ərazisində olan sənaye məhsələrinin, mülkiyyətin 93% ittifaq nazirliklərinin tabiliyində idi. Və onlar istədikləri kimi plan tapşırıqlarını müəyyən edir, istədikləri kimi müqavilələrin formalaşmasına, iqtisadi əlaqələrin formalaşmasına təsir edirdi. Baxın, Heydər Əliyev nə deyir? Heydər Əliyev plenumda deyir ki, ittifaq nazirliklərinə qarşı sərt bir mövqe tutmaq çox mühümdür. Ona görə ki, bunlar təkcə onların müəssisəsi deyil, Azərbaycan Respublikasının ərazisində yerləşən müəssisələrdir. Ali Sovet bunlara baxır, onların göstəriciləri ümumi şəkildə Respublikada təsdiq olunur. Ona görə də bu məsələ çox ciddi şəkildə İttifaq hökuməti qarşısında qaldırıldı. İttifaq nazirlikləri başa düşdü ki, bəli, Azərbaycanla müttəfiq Respublika kimi hesablaşmaq lazımdır. Yəni, o zaman kifayət qədər cəsarətli bir bu çox cəsarətli bir addımdır. Bu, eyni zamanda ondan xəbər verirdi ki, Heydər Əliyevin Azərbaycan iqtisadiyyatının gələcəyi barədə daha
prinsipal, daha respublikanın maraqlarına cavab verən bir mövqeyi vardır. Mən taleyimdən çox razıyam ki, uzun illər bu sahədə tədqiqatlar aparmışam. 60-cı illəri, 20-ci əsrdə Azərbaycan iqtisadiyyatının inkişaf mərhələləri, o cümlədən 60-cı illərdə, 70-ci illərdə bu tədqiqatlar aparmışam və bu barədə kifayət qədər yazılar, kitablar, maqalələr nəşr etdirilir. Mən onu deyə bilərəm ki, Heydər Əliyevin avqust plenumunda, 1969-cu ildə avqust plenumunda çıxışı Azərbaycanın iqtisadi inkişafı ilə əlaqədar olaraq bir sıra prinsipal məqamları müəyyənləşdirdi ki, həmin məqamlar da, həmin o strateji xətt də bugün üçün də, gələcəyimiz üçün də çox vacibdir. Yəqin ki, danışıqlar prosesində biz bu məsələləri toxuna bilərik. Ziyad müəllim, siz özünüz də qeyd etdiniz ki, Azərbaycan Sovetlər İttifaqında o zaman iqtisadiyyatı, ümumiyyətlə, xalq təsərrüfatı, aqrar sahədə göstəriciləri olduqca aşağı idi və o zaman Azərbaycan xalqının sosial durumu da bir o qədər ürək açan deyildi. Və sizin də qeyd etdiyiniz kimi 69-82-ci illərdə milli gəlir 2.6 dəfə, sənaye məhsulu 2.7 dəfə, xalq təsərrüfatı 2.3 dəfə artıb. Yəni, bütün bunları əldə etmək sizin də qeyd etdiyiniz kimi əslində o qədər də asan bir şey deyildi. Bax, Heydər Əliyevin dedikləri, siz dedikləriniz, mən bir cədvəldə ümumiləşdirdim o vaxtlar. Bütün sarıdalarınız göstəricilər üzrə Azərbaycan 15-ci yerdə idi. Türkmənistanla Azərbaycan 14-15-i bölüşdürdülər. Səbəb nə idi? Səbəb ondan ibarət idi ki, bizim istehsalımız zəif inkişaf edirdi. İstehsal planları yerinə yetirilmirdi. Əhalinin artması ilə əlaqədar olaraq əmək ehtiyatları artırdı. Əmək ehtiyatlarının xeyli hissəsi bilavasitə ictimai istehsalda çalışmırdı. Xalq təsərrüfatına ayrılan əsaslı vəsait qoyuluşları onsuz da az idi. Onun da əsas hissəsi neft sənayesinə gedirdi. Onların da istifadəsində çox kəskin problemlər yaranırdı. Alınmış vəsaitlər çox sayılı məhsələr, tikintilər arasında bölüşdürüldü. Baxın, 15-ci yerdə idik. Amma milli gəlirin sənaye istehsalına görə biz ittifaq səviyyəsindən 33% bənd geri qalırdıq. Amma Seyidə, ən aparıcı respublika, ən qabaqcı respublikadan isə 72% bənd geri qalırdıq. Yəni, fərq həddən artıq çox böyük idi. Azərbaycanda istehsal edilən adam başına milli gəlirin miqdarı ittifaq üzrə göstəricinin cəmi 61%-ni təşkil edirdi. Biz o vaxtlar hesablamalar apardıq ki, 1960-70-ci illərdə adam başına düşən milli gəlir Azərbaycanda cəmi 113 manat artmışdı, rubl artmışdı. Halbuki digər respublikalarda, Pribaltika respublikalarında bu 1200-1500 rubl təşkil edirdi. Getdikcə, əgər milli gəlir istehsalı zəif artırsa, onun da bir hissəsi haqsız olaraq ittifaq büdcəsinə köçürülürsə, təbii ki, sosial göstəricilər də aşağı səviyyədə idi. Həm əmək haqqının səviyyəsinə görə, həm ictimai istehlak fondlarının miqdarına görə, həm əhalinin pul gəlirlərinə görə Azərbaycan digər respublikalardan geri qalırdı. Amma 70-ci illərin axırlarında isə artıq bu göstəricilər dəyişirdi. Nəyə görə? Heydər Əliyev prinsipal mövqe tutaraq ittifaq hökuməti qarşısında cəsarətli addımlar, məsələlər qaldırıldı. Məsələn, 1976-cı ildə Heydər Əliyev Azərbaycanın sənayesinin strukturunun dəyişməsinə xidmət edən böyük bir möhtəşəm qərarın qəbul edilməsinə nail oldu. Bu deməkdir ki, Azərbaycanda 14 yeni mütərəqqi sənaye zavodları tikiləcəkdir. Bu zavodlarda 40 mindən çox professional işçilər çalışacaqlar. Beləliklə, Heydər Əliyev sənayenin strukturunda maşınqayırma sənayesinin xüsusi çəkisinin artmasına nail oldu. Heydər Əliyev deyirdi, maşınqayırma sənayesi özünün yüksək elm tutumluluğu ilə fərqlənir, yüksək əmək haqqı ilə fərqlənir, buna nail oldu. Heydər Əliyev İttifaq Nazirliklərindən tələb etdi və ona nail oldu ki, bir sıra maşınqayırma müəssisələrinin filialları Respublikanın rayonlarında yaradıldı. Heydər Əliyev bilirdi ki, Azərbaycanın kifayət qədər xammal bazası var.
pambıq istehsal olunur, üzüm istehsal olunur, varama istehsal olunur, tütün istehsal olunur, çay istehsal olunur. Bu istehsal sahələrində də sahələrinin inkişafında da çox uyğunsuzluq yaranmışdır. Mən bir faktı deyim sizə. Heydər Əliyev 70-ci illərin əvvəllərində, 60-cı illərin axırlarında İttifaq hökuməti Lənkəran Astara zonasında çayçılığın əvəzinə tərəvəzçiliyin sürətlə inkişafına nail olmaq istəyirdi. İri şəhərləri tərəvəzlə təmin etmək lazımdır. Təbii ki, bu da mühüm sahədir. Bu sahədə də əmək haqqı yüksəkdir, çalışırlar və s. çalışırlar. Amma vaxtilə milyon manatlara başa gəlmiş çayçılıq bağlarının sıradan çıxarılması və onun yerində tərəvəz əkinlərinin taxılın əkilməsi ağlasılmaz bir iş idi. Heydər Əliyev bu istratifi də aradan qaldırdı və çayçılığın inkişafı ilə əlaqədar olaraq İttifaq hökumətinin xüsusi qərarının qəbul edilməsinə nail oldu. Heydər Əliyev bilirdi ki, Azərbaycanda pambıq istehsalı kənd təsərrüfatının aparıcı sahələrindən biridir. Yüz minlərlə insanlar məşğul olur. Bu inkişaf etdirilməlidir. Lakin o bildirirdi ki, onun da həddi olmalıdır. O İttifaq hökuməti qarşısında məsələ qaldı ki, Azərbaycanda 600 min tondan artıq pambıqla əlaqədar plan tutula bilməz. Baxmayaraq, İttifaq hökuməti təkidlə tələb edirdi ki, əkin sahələri artırılsın. Əkin sahələrinin həddən artıq artırılması da heyvandarlıq üçün yem bazasını məhdudlaşdırırdı. Digər sahələrin inkişafına mane olurdu. Təsərrüfatın digər növlərinin. Bəli, amma Heydər Əliyev nəyə nail oldu? Heydər Əliyev ona nail oldu ki, Naxçıvanda İliç, o vaxtlar indiki Şərur rayonu, sonra Qubadlı, Zəngilan, Cəlləbad, Xocavənd kimi rayonlarda pambıq istehsalının yerlə geçişdirilməsinin əlverişsiz olduğunu sübut etdi və o rayonlardan pambıq istehsalı çıxarıldı və həmin rayonlarda, həmin rayonların təbii iqlim şəraitinə, ənənələrinə uyğun olaraq istehsal sahələri, o cümlədən üzümçülük inkişaf etdirildi. Və çıxışının birində Heydər Əliyev deyir ki, pambıq əkən kolxozların sayı 450-dən 370-ə indirildi. Buna baxmayaraq, pambıq istehsalı üzrə biz planları yerinə yetirdik. Eyni zamanda Heydər Əliyev bilirdi ki, həddən artıq yüksək planların qəbul edilməsi maddi marağa da zərbə vuracaq. Amma o vaxtlar Heydər Əliyev çox düzgün bir qərar qəbul etdi ki, 600 mindən artıq pambıq olmasın. Hər yığılan plandan artıq yığılan pambığa görə isə iki qat maddi həvəsləndirmə formaları tətbiq olurdu. Yəni, Heydər Əliyev ixtisaslaşmanı nail oldu. Azərbaycan kənd təsərrüfatının dərindən ixtisaslaşmasına nail oldu. Heydər Əliyevin başçılığı ilə 1976-90-cı illərə qədər Azərbaycanda məhsuldar qüvvələrinin inkişafı məsələsi həll olundu. Heydər Əliyev Azərbaycan xalqı qarşısında tarixi xidmətlərindən biri ondan ibarətdir ki, o hər bir qlobal tədbirlə əlaqədar olaraq Respublika zəhmətkeşlərlə görüşlər keçirirdi. Pambıqçılığa dair, üzümçülüyə dair, digər məhsulların istehsalı ilə əlaqədar zona müşavirələri keçirilirdi. Bu zona müşavirələrində insanlarla görüşür və sevinirdi ki, Azərbaycan kəndində qaynar həyat var, kəndlər inkişaf edir, kəndlərdə əhalinin sosial vəziyyəti yaxşılaşır. O vaxtlar, mən sizə səmimi deyirəm, hesablamalar göstərir ki, o vaxtlar Azərbaycan kəndində kənd əhalisinin pul gəlirlərinin artması dinamikası ən yüksək səviyyədə idi. Əgər biz 60-cı illərdə kolxozçuların əmək gəlirlərinə görə İttifaq Respublikaları içərisində axırıncı yerlərdən birini tuturduqsa, ancaq 70-ci illərin axırlarında biz birinci yerdə idi. Mən Heydər Əliyevin xalq qarşısında xidmətlərindən birini onu da deyə bilərəm ki, Azərbaycanın ərazisi o qədər böyük deyil. Yararlı torpaqlar, kənd təsərrüfatına yararlı torpaqlar 0,6%-dən çox deyildir. Amma 1970-80-ci illərdə Azərbaycan SSR kənd təsərrüfatı ümumi məhsulu 29 milyard rubl artmışdı. Bunun 4%-i Azərbaycanın payına düşürdü. Halbuki Azərbaycan SSR-nin kənd təsərrüfatına yararlı olan torpaqları xüsusi çəkisində cəmi 0,6% təşkil edirdi. Heydər Əliyev 70-ci illərdə ittifaq orqanları qarşısında ciddi məsələlər qaldırdı, məşğulluqla əlaqədar olaraq. Azərbaycanda əhali sürətlə artırdı. Sürətlə artan əhali eyni zamanda 15 ildən sonra əmək ehtiyatları deməkdir. Heydər Əliyev demək olar ki, 70-ci ildən tutmuş 82-ci ilə qədər
plenumlarda etdiyi çıxışların hər birində məşğulluq problemini, əmək ehtiyatları problemini ön plana çıxarır. Çünki əmək ehtiyatları problemini həll edilməsi ölkənin, respublikanın həm mənəvi dəyərlərinin qorunmasıdır, həm əhalinin sağlam yaşayış tərzi deməkdir. Yəni, Heydər Əliyevin xalq qarşısında xidmətləri çox böyükdir. Bax, bugün Dərin Özüllər Zavodu. Bugün Dərin Özüllər Zavodu analoji olmayan bir zavoddur. O müəssisənin Azərbaycanda yaradılması üçün Heydər Əliyev titanik fəaliyyət göstərdi. Vaxtında onun istifadə olunması, istifadəyə verilməsinə nail oldu və bugün Azərbaycan neft strategiyasını uğurla reallaşdırır və bu reallaşmanın nəticələrini görürsünüz. Ziyad müəllim, kadr məsələsindən danışaq. Ümumi lider biz bilirik ki, hakimiyyətə gəldikdən sonra, ilk dəfə rəhbər seçildikdən sonra Azərbaycanda yerli kadrlar, yəni Azərbaycanlı kadrların yetişdirilməsinə xüsusi önəm verirdi ki, sonrakı illərdə də bu özünü daha bariz şəkildə göstərdi. Və xarici ittifaqın digər ali məktəblərində təhsil olacaqlarını, Azərbaycanlıların təhsil alması üçün çox ciddi səylə çalışdı və bunun da nəticələrini sonra biz gördük. Çox maraqlı məsələdir. Heydər Əliyevin Sovet dövründə də, müstəqillik illərində də apardığı siyasətin ana xəttini təşkil edən istiqamətlərdən biri kadr siyasəti olub. 60-cı illərdə, ondan qabaqki illərdə də Azərbaycanda ixtisaslı kadrların hazırlanması problemi çox ciddi şəkildə dururdu. İxtisaslı kadrların, xüsusilə də ali təhsilli ixtisasların strukturunda Azərbaycanlıların xüsusi çəkisi aşağı idi. Konkret faktlar var. 1969-cu ildə Heydər Əliyev bir qrup gənclərin digər respublikalara göndərilməsi məsələsi ilə məşğul olur. Ona arayışı təqdim edəndə görür ki, bu arayışın içərisində, bu respublikadan kənara gedən tələbələrin içərisində cəmi 50 nəfər Azərbaycanlı var. O məsələni saxlayır, yenidən araşdırmalar aparmağı tövsiyə edir və onda bir mənalı şəkildə deyir ki, bütün millətlər bizim üçün əzizdir, amma Azərbaycan bir müttəfiq respublika olaraq, milli respublika olaraq özünün milli kadrları olmalıdır. Və getdikcə, xüsusilə də iqtisadiyyat sahəsində, maliyyə, bank, sığorta sahəsində demək olar ki, Azərbaycanlı ali təhsilli mütəxəssislərin xüsusi çəkisi son dərəcə aşağı idi. Eləcə də digər mütərəqqi sahələrdə Heydər Əliyev buna nail oldu. Heydər Əliyevin və bir müddətdən sonra 98-ci ildə Heydər Əliyev xaricdə oxuyan tələbələrlə görüşündə həmin bu faktı xatırlayır və deyir ki, 1969-cu ildə belə idi və mən bir gün çox şadam və çox xoşbəxtəm, özümü xoşbəxt hiss edirəm ki, Azərbaycanın kadrları içərisində milli kadrlar xüsusi yer tutur. Heydər Əliyevin Azərbaycan xalqı qarşısında tarixi xidmətlərindən biri ondan ibarətdir ki, o hələ 1980-cı ildə Azərbaycanın iqtisadi cəhətdən müstəqil olmasını əsaslandırmaqla bağlı fikirlər irəli sürürdü. Azərbaycanda istehsal olunan milli gəlir göstəricisi var. Bir də istehlak olunan milli gəlir göstəricisi. Azərbaycanda istehlak olunan milli gəlir istehsal olunan milli gəlirdən xeyli az idi. Yəni biz istehsal edirik, amma bizim istehsal etdiyimiz milli gəlirin bir hissəsi büdcə mexanizmləri vasitəsilə ittifaq büdcəsinə köçürülürdü. Bizim hesabımıza digər respublikalar öz yaşayışlarını daha da yüksək saxlayırdılar. Məsələn, Azərbaycan və Belarus, bir də Rusiya müttəfiq respublikalar içərisində dotasiyasız respublikalarıdır. 1980-cı ildə Heydər Əliyev fevral plenumunda bu məsələ ilə bağlı fikirlərini açıqlayır və Dövlət Plan Komitəsinə, hökumətə tapşırır ki, siz milli gəlirin istehsal olunmuş, milli gəlirlə istehlak olunmuş milli gəlir arasında fərqin azaldılması üçün sosial sahələri inkişaf etdirməlisiniz, əmək haqqının yüksəldirməsi, ictimai istehlak fondlarından səmərəli istifadə etmək məsələsi bağlı məsələlər qaldırılması. Yəni, Heydər Əliyev dövləti ikinci dəfə hakimiyyətə gələndə, Heydər Əliyev nə dedi? 70-ci illərdə Heydər Əliyev respublikalardan geriliyi aradan qaldırmaq üçün açıq-aşkar bəyan etmişdi ki, hər zaman bizim inkişaf sürətimiz digər respublikalardan üstün olmalıdır ki, biz geriliyi aradan qaldıraq. 50 il bundan qabaq deyilir. Bugün də Azərbaycan dövlətinin apardığı iqtisadi siyasətin ana xətti ondan ibarətdir ki, biz inkişaf etmiş ölkələr səviyyəsinə çataq. İnkişaf etmiş ölkələr səviyyəsinə çatmaq üçün isə hədəflər daha böyüyür. Hədəflər böyüyüb, bizim iqtisadi inkişafımız hər dəfə
sürətli olmalıdır. Bu gün Azərbaycanda aparılan iqtisadi islahatlar Ulu Öndər Heydər Əliyev siyasətinin məntiqi davamıdır. 2003-cü ildə cənab prezident respublika rəhbəri seçiləndə deyir ki, mən bu siyasətə sadiq qalacağam. Çünki bu siyasət Azərbaycanı xoşbəxtliyə aparır. 2008-də də, 2013-də də, 2018-də də. Yəni 50 il bundan qabaq müəyyən edilmiş hədəflər, müstəqilliyin ilk illərində Heydər Əliyev tərəfindən müəyyən edilmiş inkişaf istiqamətləri bu gün də davam edir. Bu gün artıq Azərbaycanın inkişaf modeli formalaşıb. Bu forma, bu modelin də prinsipal cəhətləri ondan ibarətdir ki, Azərbaycan xalqı daha yaxşı yaşasın, daha keyfiyyətli həyat tərzinə malik olsun, eyni zamanda bizim təbii resurslarımızdan daha səmərəli istifadə olunsun. Mən belə hesab edirəm ki, tarixdə liderlər ona görə qalırlar ki, onların müəyyən etdiyi siyasət davam edir. 50 il bundan qabaq müəyyən edilmiş inkişaf strategiyası, müstəqilliyin ilk illərində Heydər Əliyev tərəfindən imzalanan Nəsrin müqaviləsi və onun dalıyca digər tədbirlər, qlobal tədbirlər Azərbaycanın müstəqilliyinin qorunması üçün çox vacibdir və bu siyasət də bugün uğurla davam etdirilir. Əgər Azərbaycan dövləti 50 il bundan qabaq bu hadisəni yüksək səviyyədə qeyd edirsə, bu demək, o deməkdir ki, bu siyasət bundan sonra da davam edəcəkdir. Ziyad müəllim, bəs ümumi liderin zəngin siyasi və dövlətçilik irsi bilirik ki, təbliğ olunur, gələcək nəsillərə aşılanır. Bəs iqtisadi sahədə sizin o dövrdəki təbirlə desək, xalq təsərrüfatı sahəsində görülən işlər necə aşılanır, necə tədris olunur, mən, sizi qani edirmi? Mən taleyimdən çox razıyam ki, mən bu missiyanın bir hissəsini, cüzi bir hissəsini özlərimə götürmüşəm. 81-ci ildə hələ mən Heydər Əliyevin tövsiyəsi ilə Azərbaycanın 70-ci illərdə inkişaf kitabını mən yazmışam. Sonra Böyük Yolun Mərhələləri kitabı çıxdı, həsr olunub Ulu Öndər Heydər Əliyevin xatirəsinə. Yəni, Azərbaycanın 20-ci əsrin ikinci yarısında inkişafı və bu yaxınlarda da mən yəqin ki, oxucular hiss edəcək, görəcəklər, Azərbaycan iqtisadiyyatı 100 ildə 3 tomluq kitablar çap olunacaqdır ki, bunların da ana xətti məhz Ulu Öndər Heydər Əliyevin irsi ilə bağlıdır. Təbii ki, siz tam haqlısınız ki, bu irs daha da zəngin öyrənilməlidir, dərin tədqiqatlar aparılmalıdır, konkret faktlara əsaslanmalıdır. Biz danışırıq çox vaxt, amma konkret faktlardan danışmırıq. 50 illik bir strategiyanın qorunub saxlanılması özü böyük, möhtəşəm bir nailiyyətdir. Bu nailiyyətdir. Heç bir demək olar ki, dünyanın, bugün dünyanın bir çox ölkələrində, əksər ölkələrində bu yoxdur. Həm də bir metodologiyadır. Bəli, bu bizim üçün Heydər Əliyevin hər bir çıxışı, Azərbaycanın müstəqilliyinin formalaşması illərində hər bir çıxışı bizim gənclər üçün çox vacibdir. Biz nə vəziyyətdə idik? 86% yoxsulluq şəraitində yaşayan Azərbaycan bugün dünyanın dinamik, keyfiyyətli inkişaf edən ölkələrinə çevrilmişdir. Azərbaycan sosial yönümlü bazar iqtisadiyyatı qurur. Onu Heydər Əliyevin, bu Heydər Əliyevin də arzusu idi. Müstəqilliyin ilk illərində görürdü Azərbaycan xalqının vəziyyəti ağırdı, çətindi, işsizlik bir yandan, yoxsulluq bir yandan, iqtisadi və iqtisadi iqtisadiyyatın dağılması. Amma bugün biz nəyi görürük? Biz bugün görürük çiçəklənən, inkişaf edən və problemləri xalqın problemlərini ardıcıllıqla müntəzəm şəkildə həll edən dövlət siyasətini görürük ki, mən əminəm ki, bu irs daha bundan da daha yaxşı öyrənilməlidir, təbliğ olunmalıdır və Azərbaycan xalqı da bu inkişafa layiqdir və heç zamanda Heydər Əliyev ideyaları unudulmayacaqdır. Çox sağ olun, Ziyad müəllim. Maraqlı söhbət üçün, verdiyiniz informasiyalar üçün təşəkkür edirik ki, vaxt ayırıb proqramda iştirak edirdiniz. Çox sağ olun. Belə, ATV Aktual bu məqamda sona çatır. Bir daha xatırladaq ki, 1969-cu ilin iyulun 14-də ümumi lider Azərbaycana ilk dəfə rəhbər seçilməsinin 50 ili tamam olur. Bu minvalla ümumi lider Heydər Əliyevin xalqımız qarşısındakı misilsiz xidmətlərini Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin sədri Ziyad Səmədzadə ilə birgə müzakirə etdik. Təşəkkür edirik ki, bizə baxdınız. Sabah eyni vaxtda, eyni məkanda görüşmək ümidi ilə salamat qalın.